Bu gecədə ən mühüm məsələ budur ki, insan arifən bi haqqi, yəni başa düşərək bəndəlik eləsin. Bəzən biz ancaq ibadətlərə üstünlük veririk. Baxırıq nə var? Bu zikir, sonra nə var? Bu namaz, sonra nə var? Bu dua. Amma bu gecə bir düşünmə gecəsidir həm də. Bu gecə diqqətli olma gecəsidir. Bu gecə Allahla ciddiyyətlə danışma gecəsidir. Ancaq ərəbcə olan duaları oxuyub mənasını başa düşmədiyimiz duaları oxumayaq ancaq. Demirəm, oxumayaq. Oxuyaq, amma ancaq onu oxumayaq. Bu gecə bir Allahla razı niyazımız olsun. Bu gecə Qədr gecələri bizim bir illik müqəddəratımız həll olur. Bu elə belə şey deyil. Bu gecə o qədər şərafətlidir, o qədər fəzilətlidir. Bu gecəyə biz ciddi baxmalıyıq. Bu gecə mühüm gecədir. Bu gecənin ən mühüm cəhətlərindən biri düşünməkdir. Yəni diqqətli bəndəlik etmək, diqqətli ibadət etmək. Bu gecəni diqqətlə, düşünərək arifanə keçirməkdir. Və ən mühüm əməllərindən də biri şükür etməkdir və tövbələr etməkdir. Niyə? Çünki tövbə etmək insanın bağlayan, qəlbini qəsavət eləyən problemləri həll eləyər, şükür etməklə də insan qabağa gedər. Ondan sonra isə dua edib, Rəbbinə səcdə edib, ondan öz həyatına, müqəddəratına müdaxilə etmək lazımdır.